Son günlər əhali arasında ABŞ dollarının məzənnəsinin qalxacağı ilə bağlı xəbərlər yayılır. Bu da əhali arasında ajotajın yaranmasına gətirib çıxarır. Hətta əlində azca pulu olan sakinlər də pullarını dollara çevirməyə başlayıb. Bəs yayılan məlumatların hər hansı əsası varmı? Yaxın günlərdə Azərbaycanda devalvasiya baş verə bilərmi? Mövzu ilə bağlı Yeni Çağaza danışan iqtisadçı Natiq Cəfərli deyib ki, Azərbaycanda dolların məzənnəsi devalvasiya ilə bağlı məsələlər inzibati qaydada tənzimlənir. Azərbaycanda dolların məzənnəsi devalvasiya ilə bağlı məsələlər inzibati qaydada tənzimlənir. Yəni bizdə bazar iqtisadiyyatının institutları yoxdur məzənnənin müəyyənləşməsində. Və Mərkəzi Bank və hökumətin qərarı ilə inzibati tənzimləmə mexanizmi yaradılır. Son zamanlar ajotajın yaranmasının daha doğrusu əsas səbəbi odur ki, bəzi hallarda banklar valyuta satmaqdan imtina eləyir, bəzən məhdudlaşdırır və bu da söz-söhbəti şayələri artırır. Əslində, manatın məzənnəsi dollar qarşısında artıq 9-cu ildir ki, sabit rejimdədir. Və hamıya da məlumdur ki, bu uzun illər, yəni 10 illiklərlə davam edə bilməz. Ona görə də bu ildə olmasa, gələn ilin sonuna yaxın ən geci, manatın məzənnəsinin dəyişməsi mümkündür. Yəni, dolların daha da bahalaşması mümkündür. Amma onun bu il ərzində olacağını açığı düşünmürəm. Sadəcə, əlaqədar dövlət və hökumət qurumlarda bu ajotajın qarşısını almaq üçün, bu şayələrin qarşısını almaq üçün müəyyən addımlar atmalıdırlar. Dollar satışına olan məhdudiyyətlər aradan qalxmalıdır. Daha sərbəst şəkildə dollar satışı həyata keçirilməlidir ki, əhalidə də bu əndişə, bu qorxu yaranma.